siyesen şairi sen tempiyanat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Siyesen şair sen tempiyanat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Siyesen şair sen tempiyanat sen neydi? Siyesen şair sen tempiyanat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Siyesen şair sen tempiyanat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Siyazen şair sensin piyanat sen neydi? Seni şair kimi tanıyır zamahat sen neydi? Ben gereği teşekkürlü eyliyim her dost tanışam. Dostlar da menden ötürü hemşe düşürüm aktarışam. Hayali ümit varam ne başım koydum yarışa. İnşallah həmin axtım əqliyyat sən neydi? İnşallah həmin axtım əqliyyat sən neydi? Siyəsən şairi sən tempiyanat sən neydi? Siyəsən şairi sən tempiyanat sən neydi? Səni şair kimi tanıyır zamahat sən neydi? Hayda vardır xididar şairə vardır tələbat. Harda vardır xididar şairə vardır tələbat. İnşallah burada da ol bize kardeş patalar. Belə də SMS üçün zərrə də olman arahat. Sənə SMS vurmazı kardeş olman arahat. Amma ki yarışda meyxanı bırak sən neydi? Amma ki yarışda meyxanı bırak sən neydi? Siyazən şair sən tempiyanat sən neydi? Səni şair kimi tanıyır zamanat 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 sən neydi? Sen neydi? Sen şair kimi tanıyır zamahat sen neydi? Sen şair kimi tanıyır zamahat sen neydi? Harda meyhane olur gerek orada vacip olur. Sözki yoktan yaralıp gerek sözme sahip olur. Sözki yoktan yaralıp gerek sözme sahip olur. Yarışta fark elemir mehlub olum kabul olum. Yarışta fark elemir mehlub olum galip olum. Emelin düz düşe kardeş bu hayat sen neydi? Emelin düz düşe kardeş bu hayat sen neydi? Siyesen şair sen tempiyanat sen neydi? Sen şair kimi tanıyır zamahat sen neydi? Gereydi unutmayayım ben siyazan vatağlarım. Bu günü yad edeyim gözel zirveli dağlarım. El dur adını seçkinem bu gelen konaqlarım. Bilen bilir en ahırda hesabat sen neydi? Bilen bilir en ahırda hesabat sen neydi? Ola şair deyiri var şiiri var gəzəli. İnsan kimi çekmişik insana insan məsəli. İnsan kimi çekmişik insana insan məsəli. Xiridarlar yığışıb dəstəyə xatir ayəli. Olsun da olmasın da sən narahat sən neydi? Olsun da olmasın da sən narahat sən neydi? Siyəzən şair sən tempiyanat sən neydi? Siyəzən şair sən tempiyanat sən neydi? Sənətin gələcəyi qərdəş bu saat sən neydi? Siyəsən şair sən tempiyanat sən neydi? Gəlmisən sən gidi dünyada məqam eyləkinən. Boğcunan nəfsidir öz nəfsidir am eyləkinən.
Ey Xuda, sən mənim işlər məni zam eylə cinən Sənə təzim eləmək mən niyə ya sən neydi Sənə təzim eləmək mən niyə ya sən neydi Mən buram deyim gələk sözün ləzzətin dadını Şair də göstərəcəkdir bugün istedadını Şair də göstərəcəkdir bugün istedadını Birinci yad eləyirəm gələk Əfqanın adını Şairə fatbeşqə olmaqdan icad sən neydi Şairə fatbeşqə olmaqdan icad sən neydi Siyazən şair, sən çempiyonat sən neydin? Növbədi xeyli adam var sənə məndən, ay əli Növbədi xeyli adam var sənə məndən, ay əli Necə şair tanımıqdır bu vətəndən, ay əli SMS göndərəcəklər siyazəndən, ay əli Rəqibindən bəhir üstündə debat sən neydin? Rəqibindən bəhir üstündə debat sən neydin? Siyəcək şair sən, sən piyamat sən neydir? Ay sən müsəlman ol, müsəlmanlığı dərk eylə günə İnsan olmamışdan insanlığı dərk eylə günə Geç ziyaret et qəbirsanlığı dərk eylə günə Neynə söndə yenə axırda vəfat sən neydir? Neynə söndə yenə axırda vəfat sən neydir? Siyəcək şair sən, sən piyamat sən neydir? Sən şair kimi tanıyır cavahat sən neydir? Qardaşımız da buradadır Peşəkardır, aydın qardaşımız da buradadır Sən fanatsın, yaranmısan, safanat sən neydi? Sən fanatsın, yaranmısan, safanat sən neydi? Siyəsən şairsən, çempiyonat sən neydi? Siyəsən şairsən, çempiyonat sən neydi? Ben ona şair deyərəm, yaxşı sətirdən danışım Samahat elə bu gecə, bu hay həşirdən danışım Bu tərif afiyəsi, mehman fikirdən danışım Başqa durursa iki qat sən neydin? Sənə başqa durursa iki qat sən neydin? Siyəzən şair sən, çempiyonat sən neydin? Əli, hər kəs tanıyır, vardı sənin istedadın Əli, hər kəs tanıyır, vardı sənin istedadın Siyəzəndə elə şair kimi çəkdimdir adın Sən dağlı şair sən, qapsa açılsın rəşadın Sənə dəstək də var, çerez qazamat sən neydin? Sənə dəstək də var, çerez qazamat Həddin aşır bir qozona Kim ayaqlarımıza qəstən dolaşır bir qozona Hansı şair sözə biriz yaraşır bir qozona Xirilarsın deyirəm sözmü fanat sən neydin? Xirilarsın deyirəm sözmü fanat sən neydin? Siyəzən şair sən, çempiyonat sən neydin? Baxma təkrardır bu dünyada nələr var fərqli Bir nizam var uza dağlar, dərələr var fərqli Fərqi yox uçsan uduzsan təşələr var fərqli Özvü hər harda görürsən sərahat sən neydi? Özvü hər harda görürsən sərahat sən neydi? Əsad-ı şah deyməyəcək hardasa qul xatirinə Ömrümə verməmişəm yol xatirinə Vermərəm ömrü fəna hansısa yol xatirinə Vermərəm ömrü fəna hansısa yol xatirinə Əli biz gəlməmişik məclisə qul xatirinə Çək ölənlərimizə qərdəş salavat sən neydi? Çək ölənlərimizə qərdəş salavat Mən elə şairəm ki, elin sözün icadını Kim zəifdirsə xiridar tutacaq iradını Biləm bilir ki, daşıyıram yetim meyvaz adını Söz də sən neydi, həmçinin şeiri yaz sən neydi Söz də sən neydi, həmçinin şeiri yaz sən neydi Olasan aydın ənmişə müstəqil qardaşımız Söz demək üçün o qədər vardı dəlil qardaşımız Söz demək üçün o qədər vardı dəlil qardaşımız Bizi yaxdaşlara həkk elədi cəlil qardaşımız Söz səlahiyyəti bizdik, aparat sən neydi? Söz səlahiyyəti bizdik, aparat sən neydi? Siyəzən şairi sən, çempiyonat sən neydi? Siyəzən şairi sən, çempiyonat sən neydi? Belə meyxanə ilə güclü savaş da buradadır Sən elə bilmədi mən qorxudur
təlaş da burdadır. Adını yad edirəm Turan qaqaş da burdadır. Adını yad edirəm Turan qaqaş da burdadır. Məni yaz eyləmək hazırda babat sənliydi. Məni yad eyləmək hazırda babat sənliydi. Siyəzən şair sənsən piyamat sənliydi. İnşallah öyle şadın başı qutarar inşallah mazaradan. Günahın tələbəsi rəhimdir ala tavadan. Günahın tələbəsi rəhimdir davam et altından. Qıqarın şah qıqarın tələbəsi şakir də çıxıbdır aradan. Ay Əli indi bu yerdə lauriyat sənliydi. Ay Əli indi rayonda lauriyat sənliydi. Sıxıbat qoymalıdır şir məkanından elə şir sıxıbat qoymalıdır. Siyəzəndən belə şair sıxıbat qoymalıdır. Mincinən ilham atın zahcınana sənliydi. Mincinən ilham atın zahcınana sənliydi. Siyəzən şairi sən sevdiyana sənliydi. Çoxdan da olmamışam mən belə bir səhmanda. Dostları qeyd edir hər zaman bu meydanda. Əyləşib orda patromot müdürü əhzanda. Əyləşib orda patromot müdürü əhzanda. Hamıda bir qat olarkən iki qat sənliydi. Hamıda bir qat olarkən iki qat sənliydi. Dururam yerli yerimdə sözümən cümləni mən. Qonağa vurmamışam ömrü boyu zərbəni mən. Səfiyyat paçandı səni ilə içirəm pinqanı mən. Rəşaddan axırda olmaqla rahat sənliydi. Rəşaddan axırda olmaqla rahat sənliydi. Məni xərq eyliyən Allahıma var dur salamım. Məni xərq eyliyən Allahıma var dur salamım. Əhli beytin adı ilə gedir hər bir kəlamım. Ey mənim quyulara dərdin danışan paç imamım. Kəbənin üstündəki saf sənliydi. Ya Əli Kəbə ürəyimizdəki saf sənliydi. Sən kəndə bəyənmişəm səni. Salmıyım meyxanada fəndə bəyənmişəm səni. Salmıyım meyxanada fəndə bəyənmişəm səni. Şakirən tiqə dedim mən də bəyənmişəm səni. Məylə deyişmə qırğın axtamat sənliydi. Məylə deyişmə qırğın axtamat sənliydi. Siyəzən şair sənsən. Kamil inan aparır zapsi qardaşlarımız. Yaxşıdan həmşə seçimdür pisi qardaşlarımız. Sənə xatir yaradıb məclisi qardaşlarımız. Əli bu meydan naxrında fəcat sənliydi. Əli bu meydan naxrında fəcat sənliydi. Səydən kimə deyəndi gördüm istedadını. Elçin qardaşmısın Allah dur edən imdadını. Kamran sağ ol ki çəkdün Əzrət Əlinin adını. Bu sözündən sonra sürətlə sirat sənliydi. Bu sözündən sonra sürətlə sirat sənliydi. Siyəzən şahidi sən. Sən piyanat sənliydi. Sən şair Rəşadi dinlə ginən onda xeyir əməl də var. Rəşadi dinlə ginən onda xeyir əməl də var. Bələ qaldıqda onda şeyriyyat da qəzər də var. Kim özgə atına minər tərk düşəcək məsər də var. Kim özgə atına minər tez düşəcək məsər də var. Sən ələ bilməginən mindiyim at sənliydi. Sən ələ bilməginən mindiyim at sənliydi. Darların az diqqəti var. Mənə Elşad qulaq az qərdəşimin söhbəti var. Hər ənin öz yolu var, xavsiyyəti, fitrəti var. Ciddi sözlər mənə aid zarafat sənliydi. Ciddi sözlər mənə aid zarafat sənliydi. Siyəzən şair sən, çempiyonat sənliydi. Aydını salamlayım sözlü deyən oğlan var. Arada alqış edin bizdə görək meydan var. Bir halda ki dayağın vaqif var, Orxan var. Tək bədək olanda etmə ehtiyat sənliydi. Tək bədək olanda etmə ehtiyat sənliydi. Həti kim görüb ki biz dil dodağı çeyniyirik. Xiridar yaxşı bilir meyxanada neyniyirik. Süzün təlabatımız sözlü sizi üçün deyirik. Bizdə də alqışa vardır təlabat sənliydi. Bizdə də alqışa vardır təlabat sənliydi. Siyəzən şair sən, çempiyonat sənliydi. Siyəzən şair kimi tanıyır zamahat sənliydi. Ona mən dostu mərəm kənarların yolunu açıb. Yığışıb pələklər canavarların yolunu açıb. Vardı neymət qaqaşım qatarların yolunu açıb. Tağıyev Sumqayıt əmçində zarat sənliydi. Tağıyev Sumqayıt əmçində zarat sənliydi. Sən şahil kimi sanır zamahat sənliydi.
idi. Siyazan şahidi sensin, piyanat sen idi. Ekar bu kamran dikkat eləmək adətidir. Bu dostlar bura yığılırdır, onların nisbətidir. Namaz oruz xülüslü bir də ki, həz ziyarətidir. Oruc namaz xülüs bir də ki, həz ziyarətidir. İlahi ruzu verən duvacibat sən idi. İlahi ruzu verən duvacibat sən idi. Səni şair kimi tanıyır cəmahat sən idi. Siyəzən şairi sən, çempiyanat sən idi. Yeni kənddə o qədər keçmişəm ki, dar dərədə. Siyəzəndə gözümüz doymadı bu mənzərədə. Baxma ki, tavırdan bizi izləyir pənzərədə. Sənə ilk öncə o bəstəydi, bura sən idi. Sənə ilk öncə o bəstəydi, bura sən idi. Siyəzən şairi sən, çempiyanat sən idi. Səni şair kimi tanıyır cəmahat sən idi. Mən sənə hörmət edim, sən mənə hörmət etkinə. Çalış ki, nam biz üçün maraqlı söhbət etkinə. Siyazənə gəlmişsənsə kəlmə və diqqət etkinə. Dil sənin özündən olmaq muğayat sənin idi. Dil sənin özündən olmaq muğayat sənin idi. Səni şair kimi tanıyır cəmahat sənin idi. Səni şair kimi tanıyır cəmahat sənin idi. Əbədiyyət tapasan, canına musanmaq mı olar? Şəmə pərvanə yanar, gör elə yanmaq mı olar? Sən bana yanar, gör elə yanmaq mı olar? Sözü xəlq eyliyən Allah, səni danmaq mı olar? Ki hidayət sənə məxsustu, nizad sən idi. Ki hidayət sənə məxsustu, nizad sən idi. Siyəzən şairi sən, çempiyanat sən idi. Siyəzən şairi sən, çempiyanat sən idi. Şularından biridir. Atam elan qaqaşım əhli beyt şairidir. İnşallah cənnət yolunda fərat sənliydi. İnşallah cənnət yolunda sirat sənliydi. Siyəzən şairi sən, çempiyanat sənliydi. Sən şair kimi tanıyır cəmahat sənliydi. Tural qardaşıma qəlbi məhəbbət deyirəm. Mən elçin deyirəm, sonra da nemət deyirəm. Burada elçin deyirəm, sonra da nemət deyirəm. İlk öncə cümlə şəhidlərimizə rəhmət deyirəm. Vətən övladı silahlan avtomat sənliydi. Vətən övladı silahlan avtomat sənliydi. Yəzən şair, izən çempiyonat sənliydi. Səni mənim gününü düşəkdən yəqinidir. Udmağım sunduğa eləyərəm, qayar etaminidir. Sənə dəstəyim lazım, dəstəyim lazım oldu, ağabeyidir, şahididir. Dəstəyim lazım olsa, ağabeyidir, şahididir. İş duyerdə SMS gəlsə, becad sənliydir. İş duyerdə SMS gəlsə, becad sənliydir. Qulların meyxanada olubdur istedadları. Bir dənə təkrar edin, var bunların sabahları. Hamı Qurhan, hamı dindən danışır, kimsə çəkməyir axtarı. Canay Rəşadən axırda hesabat səndiydi. Canay Rəşad ən axırda hesabat səndiydi. Şairi səndin, piyanat səndiydi. Siyəzən şairi sənsin, piyanat səndiydi. Ruhu rəvan eyləməyim. Necə ah eyləməyim, ahu fəqan eyləməyim. Necə ah eyləməyim, bağrımı qan eyləməyim. Ya Əli, mən necə eşqində məkan eyləməyim. Sən Əlisən, ruku halında zəkat sənliydi. Sən Əlisən, ruku halında zəkat sənliydi. Siyəzən şairsən, çempiyonat sənliydi. Belə danışıb artırırsan seyidin ilhamını. Xiridarlar da bu gün alır sən etin tamını. Biz bəyəm ad bilirik, sən tanıyırsan hamını. Ay Rəşad, şairə vermək izahat sənliydi. Ay Rəşad, şairə vermək izahat sənliydi. Belə zən şairsən, çempiyonat sənliydi.
Cəbir yeni şəhdi məlum sənə aydın yaraşır. Cəbir yeni şəhdi məlum sənə əla yaraşır. Cəbir yeni şəhdi məlum sənə əla yaraşır. İndi buranı etkinə şun sənə əla yaraşır. Şəmsi kaçtum giyin kaçtum sənə əla yaraşır. Sən aristokrat adamsan kravat sən neydi? Sən aristokrat adamsan kravat kəndinə əmlak yaradıb. Şimdi beynində sənin daxili idrak yaradıb. Bizi Allah doğuluşdan nə gözəl pak yaradıb. Qalmaq əhlaqı baxımdan salamat sənliydi. Qalmaq əhlaqı baxımdan salamat sənliydi. Siyəzən şahiri sən, piyanat sənliydi. Xananı yaxşı deyirsən şair, məndə var söz deyərəm ruhuna eləyər təsir. Burada var kəndçilərin bayram əli ilə elmir. Onları yad eləmək də bu saat sənliydi. Onları yad eləmək də bu saat sənliydi. Sən bizim meyxanıya tahir yad eylə ki mən. Hara düşdünsə əgər şair yad eylə ki mən. Əhmədi yad eləsən, Samir yad eylə ki mən. Arifə işarə bəstürsə miqat sənliydi. Arifə işarə bəstürsə miqat sənliydi. Nəyi səndən tələb eləyir cəmaat verməlisən. Bir təsəlli ilə bir insana həyat verməlisən. Bilmirəm hikmətin ancaq hesabat verməlisən. İstəyirsən sözü satma, sözü sat sənliydi. İstəyirsən sözü satma, sözü sat sənliydi. Siyəzən şair isən, o partiman zənsələdi. Ayda şad nə cürnə almış ki, gəlibdür elədi. Çabranla razıyam ki, yaz var ağa ya da belədi. Ayda şad qonaqlar axta təqdimat sənliydi. Ayda şad qonaqlar axta təqdimat sənliydi. Seçəsən yaxşı sözə pul gələcək. Xiridarlarda olarsa matabat sənliydi. Xiridarlarda olarsa biri dillənsə ki şeirim şuarım yoxdur mənim. Yəni cahım cəlalım yəni varım yoxdur mənim. Sən seyidsən olan yerdə seyid ixtiyarım yoxdur mənim. Sən olan yerdə seyid ixtiyarım yoxdur mənim. Sən seyidsən sən mübərra salavat sənliydi. Sən seyidsən sən mübərra salavat sənliydi. Mənim ölkəmdə ürək darladılar ya Hüseyin. Şiyələr sən üçün əza saxladılar ya Hüseyin. Fəratın suyunu üzrə bağladılar ya Hüseyin. Mən beyindən bitən eycəm bu fərat sənliydi. Mən beyindən bitən eycəm bu fərat sənliydi. Yəcəndən yenə məlav gələcək yaxşı sözə. Söyləyim bir neçə misral gələcək yaxşı sözə. Rast ki kamran belə tutma gələcək yaxşı sözə. Rəşadın önündə durmaq fərat sənliydi. Rəşadın Siyəzəndən Bakı yeyzanda şaqaq sənliydi. Siyəzəndən Bakı yeyzanda şaqaq sənliydi. Cavab hazırla ki, nən sual verəcəyəm sənə mən. Cavab hazırla ki, nən sual verəcəyəm sənə mən. Bu gecə sənəhdə ayrı hal verəcəyəm sənə mən. Məni sən sıx son əgər medal verəcəyəm sənə mən. Bakıdan gətirdiyim sertifikat sənliydi. Bakıdan gətirdiyim sertifikat sənliydi. Xadim necə meyxanı deyir. Söz bilən dərk edən alim necə meyxanı deyir. Sənə ispat eləyim kim necə meyxanı deyir. Sənə ispat eləyim kim necə meyxanı deyir. Söz demək bizlərə məxsus kuliva sənliydi. Söz demək bizlərə məxsus kuliva sənliydi. Çalışın, çalışın.
danışırsan mən kamrana ilişmişəm sən düşün qarışırsan dur ayağa sən diginən onda defat sən neydi dur ayağa sən diginən onda defat sən göstərəcək ki kim şairdi alqışlarımız göstərəcək ki kim şairdi dörd nəfər bu yanda əl birdə dördü əl birdi İlahi varlığı kim ki dalır kafirdi dağ dəniz yer asiman bu kainat sən neydi dağ dəniz yer asiman bu kainat siyazan zamanı hər vaxt qoruyubdur şərəfin belə kamran qabırır nişangaha düz hədəfin qərdəşi belə də onun qəvəş saxlayır tərəfin belə də qərdəşi saxlayar qərdəşin tərəfi elə bilmə eləmək neysə Rişad sən neydi elə bilmə eləmək neysə Rişad sən neydi Sınarlı çox sonu üstəkləmisiz Vaxt olub biz demişiksizsə qula şəkləmisiz Ay seyir mənim yerdim Rəşad düşüb təkləmisiz Mən varamsa düşünmə abis nava Şahim sənə yer sözün söhbətin var əlbəttə Xidara arzunan niyyətin var əlbəttə Sənin də öz yerində qiymətin var əlbəttə Düşünmə burada rəşadda ki fiyat sən neydi Düşünmə burada rəşadda ki fiyat sən neydi Bugünə şükr edirəm çünki sabahım vardı Bugünə şükr edirəm çünki sabahım vardı Sən elə zənn edirsən ki günahım vardı Rəşad olmağına rahat ki söz silahım vardı Vıraram Toskiya amma kardinat sən neydi Vıraram Toskiya amma kardinat sən neydi Maşallah həyatdan danışırsan mənə sən Minbisən eşşəyə atdan danışırsan mənə sən Nə durub abısına vaxtdan danışırsan mənə sən O zaman bu Rəşada durmaq at fizat sən neydi O zaman bu Rəşada durmaq at fizat sən neydi Vermirəm Azərbaycan da mənə Ama ki dağlı kimi dağlılarım zandı mənə Siyəzən dolma məkan dolma bir ünvandı mənə Siyəzən dolma məkan dolma bir ünvandı mənə Sinə, Siyəzən şairi sən Əh, Rişad yaxşı düşür meyxananın təsirinə Yad kəsin gəlməmişik biz bu gecə tədbirinə Biz sənətdən də qabaq dost demişik bir-birinə Bilmirəm süzdə nə cürdü təsirat sən Kamranın meyxanəyə vardır atam ehtiyacı Mehman bağışda səninlə danışmayacam azı Nə oldu dil dodağın topuq vardı bez ayacı Eləmək bütün sözləri bir nimat sənliydi Eləmək bütün sözləri bir cidin əlmə ayanmasan dolaşsan da olar Rəşada qağış kimi gəlib yanaşsan da olar Sən bizim şairimizsən mələ çaşsan da olar Açılış qafiyədür, nə qırırsız bir-birini O birisi qafiyələrlə bayavaq sən neydi O birisi qafiyələrlə Söz bilən bir düşəcək sözümüzü yəqin ki başa Gözümün yaşları saf qəlbimi döndərdi daşa Allah azal yaradır insanı dünyanı yaşa Sənə dünyada nə edirsə meşad sən neydi Sənə dünyada nə edirsə meşad sən neydi Stolun kolası mənliydi, xudaq sənliydi Stolun kolası mənliydi, xudaq sənliydi Bələdür ki, bizdə rəhmət deyil ölənə bugün Bugün ilə bələdür ki, bizdə rəhmət deyildir ölənə bugün Gəlib bizlərlə bələd dərdi qanın bölənə bugün Lənət olsun kimisə bağlamağa gələnə bugün Mən fikir çıxardıramsa hissiyat sənliydi Mən fikir çıxardıramsa hissiyat sənliydi Elə bildim ki, şehir mülkü bıraq sənliydi